Ramazan yazmaları 8-ci bab Ömürgi bədəl keçə Qədir keçisi 1-ci bölüm Qədir keçisi Əl-Quddus Allahqa ait bir süpətdir. İslam vəyisinin ən yuqarı pəllisi boğan Qur'an bu süpətini pəqət Allah üçün işildidir. Kəliminin grammatikalik qurulması cəhətdən özü mutlaq müqəddəs bolğan və müqəddəs qılış haqqı faqat özüdil bolğan mənini bildirdi. Bunun birinci mənisi Allahdan qeyri müqəddəs dəb qarıldığan hökmran hakimiyyətini rədd qılıdı. Bu xil müamilə faqat Allahqa xas bolğan bir süpətni başqıladı körüş, yaki bar dəb qaraş mənisini ifadələydiğən bolub, şerikkə kəltürüş bolub qalıdı. İkinci mənisi, qatdi özgərtkil bolmaydı o mənisini bildirdiğən müqəddəsinin dairisini bəlgiləş bolub. Qidis sözüdün türləngən sözlərinin Qur'andiki işiltilişi haqqıda ilib berilğən tətqiqat. Qonu vəyidin Qur'an vəyisigi kəlgicə müqəddəslik dairisini qandaq şəkildə taraytib, pəqət Allah qılı xas qılınqallıqını roşən halda otdırğa qoydu. İslamnın zaman və makan təsəvvürda çoxum yaxşı yaki yaman zaman yox. Zaman yaki makanın yaxşı yaman buluşu insanqı münasibətlik bulub, Önümlük paydalanılğan zaman, makan yaki yaman yolğa sərip qılınğan zaman makan bulud. Mundaqçı qılıp etsaq, on və təleylik yaki tətür və şum zaman makan yox. Zaman və makanı yaxşı yaki yaman yolğa işiltiş insanqı münasibətlik. Rəsulullah qiyyətkən yaxşı Yaki şum dəb ataşlani, cahiliyyətnin ıznaları dəb rəd qilishnin səbəbi bu. Çünki bundaq bir əqil insanın roi dünyasını zavallıqı yüzləndirdi. Mənivi köç və qabiliyyətini kardın çıxırdı. Əgər yer yüzüdə ən müqəddəs bir makam buludğan bolsa, bu kəbi buludu. Halbuki Kəbinin tarixdən buyan neçə on qıtım təbii apətə uçurğanlığı məlum. Bu cəhətdə danlıq tədqiqatçı Əzraqi Kəbinin 60 neçə qıtım buzğınçılığa uçurğanlığını bayan qılğan. Yəməlik xristiyan qomandan Əbrəhə Kəbəyə hücum qılğanda ilahi cəzağı uçurğan bolsa, Həccac Mən canaqları bilən kəbin asallı çəqib taşlıqan və heç qandaq bir cəzağı uçurumıqan. Müşriklar kəbinin içini şirik simvolları bilən toş qızğan idi. Kəbinin qısmətidiki bu vəqələr müqəddəsinin xarəkteri haqqıdə ilahi təxtir, yəni qazayı qədərini iniqlaş məqsdidə umumi bir izdiniş dairisigə kirgizilishi kerek. Əgər zamanlar içidə mutlaq müqəddəs bir vaqt bar bolsa, bu qədir keçisi boladı. Çünki Qur'an vəhi öz bayanığı körə bu keçidə nazil bolışqı başlaqan. Yəni özü nazil bolğan keçinin bir Ramazan ayı içidə ikənligini bayan qılmaqda. Qur'an qədir keçisi üçün ayrım bir sürə ayırğan, yəni 97-ci sürə, qədir keçisi, qımmətli keçə, Allah tərbidən mübarək qılınğan bir keçə. Bu keçinin qımməti ayətdə rəqəm bilən iniq bayan qılınmaqda. Qədir keçisi 1000 aydın artıqdır. 1000 ay təxminən 83 yılğı toğru kilodu.
Yani mənlik şəkildə ötküzülgən bir ömür digərlik bulub, bu ayetini mundaq düşünüşküm buludu. Qadır keçisi bir ömürdün artıqdır. Qadır keçisigə beğişlanğan bu qımmət keçinin özüdün mü, ya ki keçinin bunç əvzəl buluşuğu səbəb bolğan başqa bir amil tüpəyildin bolğan mı? Bu sualının cevabını birinci ayet roşan halda otur qoymaqda. Bununğa görə məzkur keçə bu qımmətini Qur'andan almaqda. Çünki Qur'an bu keçidə nazil buluşqa başlaqan. Bir keçini 30 min hessi artıq qılğan amil keçə zaman vaqt əməsliki. Bu keçinin muqum bir vaqt qılıb bəlgilənməgənlikidin məlum buludu. Tılğı ilinğan vaqt zaman qəmariyə ay kalendarıqı təvə bulub, qəmariyə kalendarını şəmsiyə, yəni quyaş kalendarıdın ayırıb durğan bir xüsus. Onun muqum əməz özgürüşcan buluşudur. Bunun qarda qəmariyə ili işçidə mübarək qılınğan hər bir vaqt, yəni Ramazan, Qadır keçisi, ısra, və Mıraç keçisi mübarək və bərkətlik bolşini özüdün əməz, əksicə başqa bir amıldın almaqda. Qur'anın ay kalendarını vaqt bəlgiləşdə ölçəm qılıb, bayan qılıb, bunu şəmsiyə kalendarı bilən oxşaş halğa kəltürüş üçün oturğı çıxırılğan eylə, yəni nəsi, usulü məntiqisini tədqiq qilishi. Bu səbəbdən bolsa kerek. Qadır keçisini 30 min həssi mübarək qılğan amilnin Qur'an ikənligi məlum bolğandan keyin, barlıq mübarək, uluqluq və bərəkət nuqul bir zaman parçasına keçigi mərkəzləşdirilməsdən Qur'anğa mərkəzləşdiriş toğru bir muamilə buludu. Bu, mundaq digərlik buludu. Ey insan, vəhi nazil bolğan vaqtını 30 min həssə mübarək qıldı. Çöl şəhrədə özünün bir kişilik turmuş bilən məşğul buluvatqan Abdullah'nın oğlu Muhammedgə vəhi nazil qılınışı bilən aləmləgə rəhmət qılınğan bir əlçi boldi. Adətdiki bir çöl şəhəri bolğan Məkkini, şəhərlərinin anısı bolğan mübarək və hörmətlik bir şəhər qıldı. Bu özgürüşlərini asıl qılğan Qur'an, əgər sənin qəlbingə, zihningə, hayatınğa və dünyayınğa nazil bolsa, sana bir keçisi, bir ömürdün mübərəkətlik bolğan bir hayat bəğişləməs mü? Senin his tuyğu, təpəkkür və hərəkət qabiliyyətini neçə min həssə aşırmaz mı? Sahabilərdən bəzi kişilər çüşüdə Qadır keçisinin Ramazanın axırqı 7 günüdə ikənligini görüb, Rəsulullahqı etqanda, Rəsulullah Ramazanın axırqı 7 keçisi haqqıdaki çüşünlər asasən oxşab qaladı ikən. Kim Qadır keçisini tapmaqçı bolsa, Ramazanın axırqı 7 keçisi işçidin ızdısun digən. Buxari və Müslim. Bu nəqil Rəsulullahın Qadır keçisinin qaysı keçi ikənligini bilməydi qalıqını ifadələməydi. Rəsulullah qandaq bulub bilmək qalıdı. Qur'an onunğa nazil boldi. Və Qur'an nazil bolğan keçə onun hayatının buruluş nöqtəsi idi. Bir kişinin hayatıdaki ən moyun bir vəqə yüz bərgən vaqtını unutup qilişi mümkün mü? Bu yerdə biznin temimiz bu əməs. Rəsulullahın bu vaqtını etməslikdiki səbəb nəmə?
əsli temimiz. Nəçi əsrdən buyan musulman ənənsi. Nəqillərinin yardım bilən Ramzanın 27-ci keçisini Qadir keçisi dəb bu keçini uluqlab ibadət qılıb kəlməkdə. 100 milyonluğan musulman çanqıqan yürəklərini, ləvlərini, Rəbbinin rəhmət və şəbqət buluqıqa mən bir ümit bilən uzatmaqda. Bu simvol xarakterlik təbrikləşdə tək yürəkki aylanğan 100 milyonluğan musulmanın birdən bir arzusi. Bu xuşbişarətkə nail buluşdur. Pərişdələr və Cibril şu keçidə pərvərdigarının əmri bilən zımınqa Allah təxtir qılğan barlıq iş, yəni tinişlik, xatırcəmlik, saadət üçün çüşüdü. Şu keçə tan yorğanı qədər bütünləy tiniç amallıqdın ibarətdir. Çünki vəyi ilib gəlgən tinişlik, huzur, saadət, xatırcəmlik və hörlük, sələm bir xil əməs bulub, his duyğu, düşəncə və hərəkət şəkildə bir kişinin bütün hayatını öz içi alıdı. Şəxs bilərli çəkilinib qalmasdan cəmiyyətinin tinişlik, huzur, saadət və xatırcəmlikinin bərpa qılınışı. Fitrət bilən oxşaş bir məmdəgi mənsub bolğan vəhinin hayat bəxş ətküçü nəpsigə eriş bilən əməlgə aşıdı. Biz bu gecədə bu ziminni vəhidin məhrum qılğanlarının hidayəti və ıslahatı üçün və başqalar üçün dua qılımız. Çünki biz bək çanqab kəttik.